İsrail BMT Baş Assambleyasının Fələstin ərazilərinin azad edilməsini tələb edən yeni qətnaməsini rədd edib. Bu barədə Yəhudi Dövlətinin Xarici İşlər Nazirliyinin bəyanatında məlumat verilib. İsrail Baş Assambleyanı təhrif olunmuş və reallıqdan uzaq olan qərarını rədd edir və bugün New Yorkda keçirilən axmaqlıq paradına qatılmayan dünyanın aparıcı ölkələrinə təşəkkür edir. Bugün BMT Baş Assambleyası adlanan siyasi teatr reallıqla əlaqəsi olmayan, terrorizmi təşviq edən və sülh şanslarına zərər verən təhrif edilmiş qərar qəbul edib, bəyanatda deyilir.